Disney şirkətinin istehsalı olan Wall-E çizgi filminin qəhrəmanının sürəti Bolivya zibilliyində. Həvəskar mühəndis Esteban Kişpe Çura öz əsərlərinə yeni detallar axtarır. 17 yaşında o 20 robot düzəldib. Düzdür, Wall-E-ni düzəltmək üçün onlardan bir neçəsini sökməli olub. Esteban deyir ki, mühəndisliklə uşaqlıqda maraqlanır. Mənə pul lazım idi və mən zibillikdən tapdığım əşyalardan heyvan heykəlləri düzəldib satırdım. Müştərilərdən biri bir gün məndən soruşdu ki, bəs düzəltdiyim hörümçək yeriyə bilər? Düşündüm ki, bunu edə bilərəm və hə cavabı verdim. O vaxtdan mən zibilliklərdə elektronika və mühərriklər axtarmağa başladım. Hörümçək robotu Esteban hərəkət etdirə bilmədi. Lakin bunun əvəzində o öz velosipedini mühərriklə təchiz etdi. Sonra uzaqdan idarə olunan avtomobil düzəltdi. Daha sonra avtomatlaşdırılmış işıqlandırma sistemi və bir çox başqa şeylər. Mənim məqsədim robot istehsal edən şirkət yaratmaqdır. Bu şirkət ətraf mühitə və ekologiyaya xidmət edəcək. Yeni ildə Esteban paytaxta gedəcək. O, Bolivya Universitetinin robot istehsalı təmayüllü mühəndislik fakültəsində oxuyacaq.